Əldə etdiyimiz məlumata görə, dünən Rusiyadakı həbsxanada cəzasını tam çəkərək azadlığa çıxan Rufo Gənzinski əvvəlcə Ukraynaya, oradan isə Dubaya gedib. Mərhum qanuni oğru Rövşən Lənkəranskinin sağ əli olan Rufo Gənzinskinin yaxın həftələrdə oğru aləmində hərəkətə keçəcəyi ilə bağlı məlumatlar yayılıb. Verilən məlumata görə, Rövşən Lənkəranskinin sağ əli Rufo Gənzinskiyə Rusiya məhkəməsi ömürlük Rusiyaya girməsinə qadağa qoyub. Kanalımıza abunə olmağı və videoları bəyənməyi unutmayın. Вечно! Жизнь моя! Вечно! Вечно!